yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Верлишим баш спонсоры Берга чайлары. Хсуси спонсор Чипсим чипсляры. Canım ne kadar var mene canan sen olarsan. Candan da aziz olsa bir insan sen olarsan. Senin diye de kalbim için kalbin ey yar. Bundan sonra da canım için can sen olarsan. Senin diye de kalbim için kalbin ey yar. Bundan sonra da canım için can sen olarsan. Sultan ve onun 2024 albümünden Etno Cahargah. Aziz dostum, hoş geldin. Hoş günün olsun Kazım. Ay mama, çok güzel enerjideyim. Nice senay Kazım. Bayramı mübarek olsun. Herkesin bayramı mübarek olsun. 2023 yılın sonuncu özelinde hoş gördük hamınızı. Sadece seninle 2023'e elveda söyleyip senin 2024 albümünü bugün təqdimatını edəcək çok bu möhtəşəm studiyamızda. Gözəl dostum, çox sağ ol. Təşəkkürümü bildirirəm ən əvvəla sənə. Sağ ol əzizim. Özdə geçək gündə, bayram günüdür. Bəli. Ayağım yüngüldür. Mənə baxın, xeyir tapasınız. Səhidə, bugün mən bilirəm ki, çox gözəl bir proqram olacaq. Çünki sən olduqca dinamik, enerjili, tam bayram abu-havalı bir qonaqsan. Rəqslərin, musiqilərin, ifa etdiyin mahnılara verdiyin obrazlar. Düşünürəm ki, yeni il öncəsi tamaşaçılara yaxşı bir enerji ötürəcək. Bugün özəl mahnılar eşləyəcəksiniz ARB TV-də. Səhidə Sultan yepyeni albumunu təqdim edəcək bizə. Rəqslərimiz olacaq, şovlarımız olacaq və əlbəttə ki, hit mahnılar olacaq. 2023-cü il sənin üçün yaxşı il oldu. Sən istər şəxsi həyatında, istərsə də ki, sənət kariyerasında hamı düşündü ki, Səhidə Sultan ali həyatı qurdu, biraz pasivləşəcək. Əksinə isə bu 2-3 ay evdə qaldığı müddətdə sən demə bizə düz 5 mahnı hazırladı və albom şəklində təqdim etdi. Evdən oturub işlər görürdüm, yəni düzün deyim. Yəni, sənət atmaq fikrim yoxdur. Niyə də atasan? Yox, heç vaxtı. Millərlə sevənim var. Yəni, üç düzgün də çıxmaz ki, mən sənətimdən uzaq düşünüm.
Çünkü ben bu sənətin sayesinde olmuşam Səidə Sultan. Bəli. Bu sənətin sayesinde sevilmişim. Bu sənətin sayesinde özümə məxsus hörmət kazanmışam. Yani yaxşıdır. Bunlar öz yerində, yəni sənət, yaradıcılıq öz yerində. Biz həmişə sənlə söhbət eləyəndə deyirik ki, ifaçını həm də tamaşaçı bir şəxsiyyət olaraq da tanımalıdır. Yəni bizdə yaxşı ifaçılar çoxdur, evet. Amma hələ ki istədiyi yeri tutmayıblar, zirvəni fəth eləmiyiblər. Sənin bir də xasiyyətin də, sənin sözü düz deməyin də, üzə deməyin də səni biraz da sevdirir tamaşaçı. Bu da öz yerində, Səidə, bu da öz yerində. Düz deyirəm. Gəlin bu anda sadəcə susaq. Sadəcə susaq. Bax, qəşəng. Sadəcə susaq, qoy mahnı danışsın. Sus, Səidə Sultan. Birinci bir rəsmi olaraq açılışlar edirik. Sonra isə burada çoxlu rəqslərimiz olacaq, çoxlu şovlarımız olacaq. Bura özəldir, bura doğma ARB TV-dir və mənim dostum Səidə Sultanı bu axşam özəlin son buraxışında qonaq etmişik. Sizə ki, siz də bayram öncəsi bol pozitiv və əyləncə yaşayasınız deyə. Çox sevirəm bu mahnını, həqiqətən çox sevirəm, çünki mahnı özü çox keyfiyyətli mahnıdır, yəni bəli. Əsl radio mahnısıdır, bəli. Belə necə bir sound özü çox gözəldir, çox sözlər güzel. Mahnısı və sözlərdə deyilən sus, elə buradan bəzi show biznes nümayəndələrinə demək istəyirəm ki, məncə siz susun və ümumiyyətlə danışmayın, çünki bu sənətdə danışmaq üçün gərək ortaya bir məhsul qoyasan, bəli. Bir söz var da, dilim var, dilçəyin də var, bəli. İllərdir bəli. Heç bir mahnısı hit olmayan, geyimləri zövqsüz olan və artıq açıq aydın görünən ki, paxılsan və çıxıb Instagramda, sosial şəbəkələrdə artıq uğurlu olan, nömrə bir zirvəsində olan ifaçılara, səndən də çox pul qazanan, səndən də məşhur olan ifaçılara söz atmaqla deyil. Yəni, məncə sən sus və bir də danışma, xahiş edirəm. Yəni, danışı, amma məhsul qoyanda, yaxşı? Bəli, mən səninlə tamamilə doğru vurguladım və səninlə tamamilə razıyam, Kazım.
Çünki çox təəssüf ki, keçən dəfə Sevda Ələkbərzadə demiş ki, hər kəs artıq özünü sənətkar adı verir. Ki, onlara sənətkar da deyən yoxdur. Öz-özünü artıq sənətkar adı verir. Məncə, doğrudan da müğənni, sən həmişə deyirsən, müğənninin silahı onun mahnısıdır. Məncə, belə dava-dava edirsiniz, belə meydan axtarırsınızsa, gəlin elə, bax, bu meydan bu şeytan, bu meydanda göstərin, mahnılarınızla rəqabətə girin, deyək ki, həri, bax, sizin işiniz budur. Yoxsa yalandan oturum evdən kiməsə söz atın, işdə də qabağı kəsən bax, oxu da. Kimsə qabağı, açıq səhnədir. Necə ürəyin istəyir, oxu, mahnılarını təqdim elə. Neçənci ildə Nikolayın devrində mahnı verib, qalıb. Ay, sağ ol. Təzə bir şey verir, danışanda da hamısı üst-üstə otursun. Mən əgər bugün danışıramsa özümə görə, mən ömür boyu danışan adamım. Mən ona görə danışıram, mahnıma inanıb danışıram. Bəli. Pis oxusam, hardasa demirəm mən belə sənətkar, özümə heç vaxt o şeyi deyəmək, onu tamaşaçı deməlidir. Amma öz mahnıma güvənirəm və güvəndiyimə görə də bugün dilli-dilli danışıram. Əgər indi hal-hazırda biz söhbət açdığımız və ismarıc göndərdiyimiz ifaçının mənə sözü varsa, mənə yox, mənim menecerimə yığa bilərsən, yəni. Yaxşı? Menecerimə aşıb daşır işim başından, söhbəti tut göz və qaşından. Qanararı mənlə danışma, 30 ya 40 menecerimə yığ. Bu tərs mənə xastır, həmişəki kimi əhvalsazdır. Bəs eləməz, əlindəki azdır, biraz da yığ, menecerimə yığ. Menecerimə yığ. Menecerimə yığ. Menecerimə yığ. Menecerimə. Kefin mənlə düzəldi, səsin hamıya özəldi. Səydə ekrana bəzəydi, səhnələr isə mənlə gəzəldi. Menecerimə yığ. Menecerimə yığ. Qırdı çərçivələri çoxdan, tələb edir sənət qurban. Fəsil yaydısa sultan, istirahətdə menecerimə yığ. Menecerimə yığ. Menecerimə yığ. Menecerimə yığ. Menecerimə yığ. Menecerimə yığ. Menecerimə. Bravo! Çox sevirəm. 2024 albumundan ən sevdiyim mahnılardan biri deyil. Ritmi xüsusilə xoşuma gəlir və əsil Səidə də. Hə, və bu mövzuda heç bir zaman mahnı yazılmayıb. Azərbaycan şov biznesində Türkiyədə belə bir film çıxmışdı. Məhz belə menecerimi ara deyə elə bir dizi var idi, serial var idi. Xatırlıysanmı? Yadımdadır. Tac Rəqs qrupu çox sağ olun, çox minnətdaram. Bizim belə çox maraqlı da bir belə deyək də libaslı, bəli. Şam ağacı, şam ağacı. Gözəlsən, qız. Gəl. Gəl, qızım, gəl. Səidə, mən sənə indi verilişimizin baş sponsorundan, dadlı, ləzzətli Berqa çaylarından hədiyə təqdim etmək istəyirəm. Berqa, ən sevdiyim çaydır. Yəni, reklama görə demirəm, doğrudan deyirəm. Evdə də ən istifadə elədiyim çay Berqadır. Berqa çox ləzzətlidir. Çünki ətli gözəldir, ən əsası bulanlıq deyil. Çox doğru, çox doğru. Yəni, valla, doğrudan reklam xətrinə demirəm. Allah razı olsun, qutarmışdı. Berqa əhvalınızı dəyişdirəcək. Xüsusilə bayram günlərində yeməyinizi yediniz. Çay süfrəsində Berqa dəmliyin özünüzə ki, əhvalınız biraz daha yaxşı olsun. Təşəkkür edirəm Berqa bizimlə olduğunuz üçün. Verilişimizin xüsusi sponsor isə gör kimdir. Gör kimdir. Deməli, bura gələnlər. Hamısı belə monitora baxırlar. Deyirlər ki, Səidə çəkilib, gecən röyə gəlib, belə. Hə, deyir, mən indi başa düşdüm Səidə niyə belə totuş-motuş olub. Çipsidən yeyib, ona görə çipslərindən də gözəl bir... Çipsim mənə doğmadır da. Bəli. Yadımdadır bu reklam çəkilişi? Əlbəttə yadımdadır. Gözəl günlərdən biriydi. Ən xoşuma gələn günlərdən biriydi. Buyur, sənə dadlı, ləzzətli... O qədər çipsi yemişəm mən, çipsim yemişəm. Reklam çəkilə-çəkilə, eləmi? Reklam çəkilə-çəkilə, sevdiyimiz çipsimlərdir doğrudan da. Və mən də çox şadam ki, məsələs
Sizin sayənizdə burada olmuşam. Çipsimi üzə olmuşam. Nuş olsun. Çipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Çipsim çipsləri. Dünya quraq səndən yaradan dünya. Dünya quraq başına dolanan dünya. Ya işlər, ya quraq. Şahit olan dünya bizim dünyamıza, bizim sevdamıza, bizim arzumuza şahit olan dünya. Dünya kurak sevgiden yaranan dünya, dünya kurak başına dolanan dünya, dünya içe dünya kurak. Dünya kurak sevgiden yaranan dünya, dünya kurak başına dolanan dünya. Dünyamıza azat dünya, bizim dünyamıza, bizim sevdamıza, bizim arzumuza şahit olan dünya. Bizim dünyamıza, bizim sevdamıza, bizim arzumuza şahit olan dünya. Dünya kurak sevgiden yaranan dünya, dünya kurak başına dolanan dünya, dünya içe dünya kurak. Səmimi mahnıdır. Ruslarımız dobri, dobri mahnıdır. Həqiqətən də, yəni xanım İsmail qızıya burdan çoxlu-çoxlu salamlar olsun. nə yaxşı ki, bu mahnı var. 90-cı illərdən bizə yadigar qalan bir mahnıdır. Respublikanın əməkdar artisti Mətanət İskəndərlinin repertuarından dinləmiş olduq və illər sonra 2024-cü il albomunda Səidə Sultan bu mahnını ifa elədi. Hörmətli tamaşaçılar, özəl şov bütün həyəcanı ilə davam edir. Mən Taç Rəqs qrupuna bir daha sonsuz təşəkkürümü bildirirəm. Ən gözəl günlərinizdə, ən özəl məclislərinizdə bax, bu qrup sizin məclisinizi, tədbirlərinizi biraz daha gözəlləşdirəcəklər öz rəqsləri ilə, öz geyimləri ilə. Çox sağ olun, Tac Rəqs qrupu, möhtəşəm idiniz. Buyurun, mən sizi yenidən kulisə yola salıram ki, siz növbəti mahnı üçün
məşq edəsiniz. Bəli, dediyim kimi Səidə yenə dəyişdi. Səidə bu gün maşallah olsun bütün qarderobunu gətirmişsən deyəsən sən bizim özəl şouya. Bəs nə dostumun verilişinə gəlirəm. İstədim ki hamıdan gözəl özüm gördüm. Hamıdan gözəl mənəm, lakin heç danışmır. O bir mahnı var. Amma o bayaq menecerimin yığda deyilən kimi səhnələrin nəyəm, gözəli mənəm, səhnələri yaraşanam. Menecerimi yığda elə bir söz keçirdi. Səidə 2023-cü ilin artıq demək olar ki son günləridir. Bu gün 30 dekabr tarixidir. Sabah 31 dekabr, bilirəm ki 31 dekabrda ifaçıların, müğənnilərin işi daha çox olur. Qiymət baxımından da qonorarları da çox yüksək olur. Sən Bakıda olacaqsan? Mən hə, Bakıdayam, öz dostumuzun məkanındayam. Dostlar sağ olsun. Bəli. Amma mən bir şey vurğulasam olar. Buyur, buyur. Bu gün mənim anamın ad günüdür. 30 dekabr, nə gözəl. Ürəkdən təbrik edirik Sveta xanım. Sizin ad gününüz mübarək olsun. Allah sizə can sağlığı versin. Amin. Elə fürsət düşüb əlimə, ona görə də mama səni təbrik edirəm. Allah səni böyüklükdən əksik eləməsin. Allah mənim anam çox yaxşı anam. Bilirəm. İndi mənə bir sual maraqlıdır. Darıxırsan subay vaxtların üçün, yoxsa belə yaxşıdır? Mən deyim, elə bir olur, əvvəllər fikirləşdim, adam ailə quranda görürsən nə dəyişir. Amma deməzdim, çünki elə həmən ki, Səidəyəm. Çünki sənət baxımından sıxmır məni, yəni, belə deyim də, çərçivələr qoymur ki, ay, boğlar, boğulmaz. Çünki mənə arxayındır, əsas insan daveriyadan düşməsin, inamdan düşməsin. İnsan inamdan düşəndən sonra hər şey həyatda çox pis olur. Ona görə də ən əsas da Allah adamın üzünü həmişə ağ eləsin. Yəni, mən o istəyərəm ki, ömrümün axırına qədər də o daveriyandan da, o inamla da davam edeyim. İnam olan yerdə hər şey göz alır, yaşıl ışıqdır insan üçün. Yetər ki, inam olsun. Səidə, bəs yaxşı, bir sual da verim sənə. Nadir Qafarzadə, bir neçə il bundan öncə bizim özəl medianın 7 özəl layihəsində övladına toy eləyəndən sonra gəldi, çıxdı verilişə və dedi ki, əziz tamaşaçılarımız, şov biznesi müraciət elədi. Dostlarınızı tanımaq istəyirsinizsə, toy eləyin. İndi mənə çox maraqlıdır. Sən toy elədin, dostlarımı tanıdın? Əlbəttə tanıdım. O bir sənəcədir. Mən çox istəyən insanları gördüm ki, mənimlə bərabərdir o məclisdə. Gələ bilməyən, hətta öz hədiyəsini göndərənlər də gənə də bildim ki, onların ürəyi mənləndir. İşdir, ola bilər də işdir. Amma demirəm, gəlməyiblər, canın sağ olsun, kimsə gəlməyibsə də. Amma insan başa düşürsən ki, o deyil. Yəni, orada sevgi görünür. Amma məni çox istəyən qızlar, çox istəyən xanımlarımız, o şov biznesimizin xanımları, ailəmdən olsun, qonulardan olsun, yəni ətrafımda tanıdığım xanımlar olsun. Yəni kimlər mənə çox istəyirsə, hər kəs orada ürəklə iştirak elədilər. Hər kəsə oradan da təşəkkürümü bildirirəm. Baxmayaraq ki, Səidə Sultan toyuna gəlməyənlərə kin saxlamır, amma onun repertuarında kin adlı mahnısı var, hörmətli tamaşaçılarımız. Kazım, sən mən bu gün şoka salmışsan da. Mən radio aparıcıyam da, mən efirdə də radio da beləyəm. Hamısı da belə gəlirəm də mövzuya yavaş-yavaş. Görüldü, mən nə vaxt çıxmıram, yəni mən demək olar ki, efirlərə də çıxmıram. Amma mənə o qədər bugün doğrudan xoş təəssürat bağışladı. Bugün burada əməyə keçən insanlar var. Bugün, yəni, doğrudan halal olsun sizə. Efir də çox gözəldir. Yəni, görüntü hər şeyi öz sözünü deyir. Hər şey yüksək səviyyədədir. İyi, sən də mahnılarla hər şeyə ayaq vermək, çıxış, giriş. Yav, şoki. Çox süper, maşallah. Kini dinləyək. Bu arada söyləyim ki, bu arada söyləyim ki, bugünkü mahnıların qurulmasında da mənim azacıq tövsiyələrim var. Səidə, bəlkə o mahnını oxuyasan, mənim sevdiyim mahnlar da var bu axşam. Onlardan biri də kindir. İrəli Səidə Sultan, İrəli, kini eşidəcək. Saxlamadım heç birini yadımda Elə gözəl
dostum. Saklamadım hiçbirini yadımda. Zehir tadır bu dünyanın balı da. İncik düştüm. Səda Sultanın Ali Həyatı Qurmamışdan öncə oxuduğu bir mahnıydı. Yeri gəlmişkən, indi oxuduğu mahnılar, bax 5 dənə təzə mahnı oxumsan Ali Həyatı Qurandan sonra və Ali Həyatından öncə, səsində dəyişiklik varmı? Düzün deyim, biraz rahatçılığım yaranım. Səs elə bir şeydir. Səsdə huzur hiss eləmişsən. Bir də səs, adam dərdi problemi olandı, indi o musiqiçilər bilər də, özün sən də yaxşıymışsın. Adam dərdi problemi olandı, səs də yanır. Yanır. Yəni, məndə elə də olur da, səsim daha da yanır. Amma indi huzurluyam. Daha təsirli səslənir. Daha təsirliyəndir, hə. Amma indi huzurluyam. Keçən studiyaya gedəndə mahnılarımızı yazdıranda birdən Fərid çöndü verdi. Fərid də, deyəsən, xoşbəxtsən, oxu da. Yəni, birazı belə, sonra özüm biraz şimdi izad elədim ki, səyi də oxumaq lazımdır. Ürək birazı, qoymaq lazımdır. Ürək, köhnə şeyləri yada sal, pis günlərində. Yəni, nə mənada, həyatında pis olan şeyləri. Qayğılar var. Hə, yəni, biraz o şeyləri yada sal. Onda ürəkləncəsən. Amma doğrudan adam huzurlu olanda, bir rahatçılıq olanda biraz oxumaq da elə bir bayram edir özü üçün. Səsində hiss olunur da. Yəni lirik mahnı oxursan. Hətta sən də hiss elədin. Sən də çox huzurlu olursan. Elə bir lirik oxursan, amma elə bir ki, üzündə təbəssüm var da. Bildiyin o mənli olan bir şeydir. Sən bax, ilin sonunda 2024 albomunu təqdim etdin. Yəni sənin indi 5 dənə PR edəcəyin mahnım var. Yəni 5 dənə bir-birindən fərqli, müxtəlif janrlarda olan mahnılar var. Başqa 2024-də planların nədir? Yəni sənət baxımından, bəlkə duet, bəlkə klip, bəlkə konsert. Mən məsəl üçün düşünürəm ki, sənin konsertdə çox gecikmisən, Səidə. Konsertdə çox gecikmisən. Məsəl üçün bizim gözəl məkanlarımız var da, ən azından məsəl üçün sən yay mövsümündə Yaşıl Teatrda konsert verə bilərsən. Bakı Kongres Mərkəzi məsəl üçün. Elə bəlkə də həvəsdən irəli gəldi. Konsert? Hə. İstəmirsən konsert? Gözümü alıb.
Mən səni qınamıram, bir sən. Çünki ona görə ki, bunun üçün komanda lazımdır, bu tək adamın işi deyil. Bəli, tək adamın işi deyil, biraz məsuliyyətli işdir. Bir də ki, Kazım, mən özümü bir Səidə olaraq tanıyanı, mən bu sənətə, yəni, özüm də bilmədən necə gəlib düşmüşəm. Çünki mənim məqsədim müğənnə olmaq deyil idi. Mənim məqsədim hüquqa qəbul olmaq istəyirdim. Məqsədim də hakim olmaq idi. Yəni, ən böyük arzularımdan biri idi də. Hətta indi cavan qızlarımız var, hakimdir. Onlara baxıram, yaxşı mənimdə baxanda fağlılıq eləyirəm. Deyirəm, ayələ, necə olardım sizin? Bir dənə qanunlar qoyardım, bir dənə şeylər eləyərdim. Yəni, çox sevirəm də o sənəti. Hətta bir ara beynimə düşdü ki, bəlkə gedim oxuyum, 4-cü qrupada, təzədən oxuyum. Bəlkə də nəsə ola bilər. Sonra 4-cü qrup tip universitet, tip sahəsi deyəsən, yanılmıramsa. Yo, 4, mən elə bilirdim. Yo, 3 üçüncü qrup. Sonra evdə dedim ki, hətta mən istəyirəm də bu sahədə işləyim. Dedilər, çox düz adamsan, işləyə bilmərsən. Xahiş edirik, otur evdə, oxumağı damam ver, oxumağında ol. Amma yəni bu sənətə də yəni gəlişim o bax ola bilər şey rəqabət gözəl şeydir, yaxşı şeydir. Amma mən bu sənətdə özümə biraz da şey kimi çıxmasına, belə rəqabət aparılası adam görmürəm özümdə. Yəni bu iddia deyil ha, əstağfurullah işlər. Özünə razılıq deyil. Özünə razılıq bu deyil. Yəni mən öz aləmimdəyəm də, mənim öz yolum var və mən heç kəsin fanatı deyiləm, heç kəsdən nə bilim o elədi, mən niyə eləməyim, onda var, məndə də olsun. Yəni mən heç vaxt belə ideyana yaşamamışam da. Çünki mən rahatçılığı xoşlayıram, birinci öz komfortumdur. Ona görə bu sənətdə də kimsə, ay kiməsə özümü bənzədim, bu elədirsə mən deyiləyim, heç vaxt elə bir şeyləri, öz yolum var, öz cığırım var, öz keyfimə. Başa düşdüm. Ona görə də bəlkə bu mənim sənətimdə də elə bax, mahnı ürəyim istəyəndə kimsə məni məcbur eləmir də, sən bunu eləməlisən. Hər şeyi öz istəyimlə edirəm. Gülə gülə. Hə, gülə gülə. Aysa. Gülə gülənə işləyəm o zaman? İşləyəm. Səidə Sultanım... Mahnılarım üçün dən favori özümün mahnıdır. Yəni, gülə gülə. Mənə soruşsunuz 5 mahnıda. Mübariz Tağıyevin repertuarından. Gülə gülə. Yeni versiyada, yeni aranjmanda bu mahnını bir çox Mübariz Tağıyevin həmkarları oxuyublar. Səidə də həmişə özünə xas, özünə fərqliliklə seçilib hər mövzuda, istər danışığı ilə, istər açıqlamaları ilə, bəlkə başqasının çəkinib deyə bilmədiyini həmkarlarına şov biznesdə Səidə açıq aydın söyləyib. Elə mahnıda da belədir, yəni musiqi seçimində də belədir və o mahnılardan biri Gülə-Gülə yeni aranjmanda Tac Rəqs qrupu da möhtəşəm bir performans hazırlayıblar. Buyursunlar səhnəyə, özəl şov 2023-cü ilin son buraxılışı ilə efirdədir. Ömrümüz güle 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 ötsün ömrümüz güle güle.
coşsun könlümüz. Güle güle güne, güle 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 ötsün ömrümüz. Güle güle güne, güle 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 ötsün ömrümüz. Güle güle güne, güle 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 coşsun könlümüz. Hey. Çok güzel, çok güzel. Teşekkür ederim Tac Rəqs Qrupu. Size bir daha minnettarım. Buyurun, növbəti mahnı için hazırlaşa bilirsiniz. Tac Rəqs Qrupu hakikaten de çok peşekar bir rəqs qrupudur ve en güzel günlerimizde de bizimledir. Verilişin baş sponsoru Berga Çayları. Xüsusi sponsor Çipsim Çipsləri. Səhidə Sultanı deyirsən biz yine kulise yola salırıq. Конечно, canım. İndi bu albomda yer alan bir həzin mahnı var. Mən çox sevirəm bu mahnını. Saxta. Saxta dram. Saxta dram adı da çox gözəldir. Hı. Mahnılara ümumiyyətlə adı özün fikirləşirsən? Yox, yazar yazarın öz yəni özü imzası. Hə, öz imzasıdır. Öz adı özü qoyulur adı amma maraqlar. Sən düşünmüsən ki 5 dənə mahnını birdən buraxmaq itkidə ola bilər? Mahnıdan bolu bax, niyə itki olsun? Bax bilsən nəyə görə? Çünki bir mahnı bir mahnı təqdim edəndə o vaxt, amma əvvəllərə qaydanda yazıza gəlirsə, əvvəl bir müğənni disk bıraxırdısa, bir mahnısı tuturdu və alırdıq 12 mahnı desin içində olur. 10-12. 10-12, amma bütün də əzbərə bütün mahnıları bilirdi. Bəli, razıyam. Mən də niyyətim oldu ki, yəni bir mahnı, bir mahnı biraz da vaxt aparır, biraz. Amma istədim çox olsun insanlar, çünki zaman az deyir, yəni zaman tez geçir. Ona görə istəyirəm artıq elə edeyim ki, repertuarımda çoxlu mahnılar olsun. Mən... Gələcək nəsil üçün. Nəsə bir mahnılar qoymaq istəyirəm. Həm də bilsən, indi biz elə bir dövrə gəldik, çatdıq ki, informasiya o qədər boldu ki, musiqi o qədər boldu ki, razı. Ona görə də tək single buraxmaqla mənə ərdənə gəlir ki, tamaşaçını təəccübləndirmək yox, olmur. Yox, artıq tamaşaçını məsələn, layihə təqdim eləməlisən hər dəfə. Bu bir layihə idi. Yeri gəlmişkən, Səhidə Sultan yeni mahnıları onun rəsmi YouTube kanalındadır. Girib siz də albuma qulansa bilərsiniz, hörmətli tamaşaçılar. Özəl şov birazdan davam edəcək. Mən bir daha verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət dadlı, ləzzətli Berga çaylarından gedir. Biz sabah yeni ili qarşılayacağıq, 31 dekabr tarixi, həm də Dünya Azərbaycanlılarının həmrəylik günü. Bilirəm ki, bütün evlərdə, ailələrdə süfrə qurulacaq və süfrənizi Berga çayı ilə bəzəməyi unutmayın. Çünki Berganın xüsusi bir özəlliyi vardır. Sən onu içirsən və əhvalın yaxşı olur. Bayram günündə isə insanın əhvalı yaxşı olar. İçin ki, əhvalınız yaxşı olsun. Berganın əlbəttə ki. Verişimizin xüsusi sponsoru isə üz qabığı Səhidə Sultan olduğu Çipsim Çipsləridir. Çipsim Çipslərini şəhərin bütün mağazalarından soruşa bilərsiniz. Çipsim Çipsləri öz dadı ilə, öz təbii kartofdan hazırlanması ilə çoxdandır insanların qəlbindədir. Sevdiyiniz verişlər, sevdiyiniz filmlər Çipsim Çipsləri ilə daha maraqlı izləniləcək. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Çipsim Çipslərinin müxtəlif dad çeşidləri vardır. Hər kəs öz ağız dadına uyğun çipsimi seçməklə təbii kartofun dadından həzz ala bilər.
Çok maraqlı bir rəqs, çok maraqlı bir performans, sadece rəqs grubuna. Səhə də sən bunlarla, məsəl üçün, necə deyim? Bacararam. Eləyə bilərsən, nəsə belə, özünü yelləmək, üzün çatar. Al bunu da istəyirsən. Aa, Diyanə, bir də gəl. Hadi, hop, Diyanə. Mən... Oy, bu təzənim, Diyanə. Mən... Səidə Sultan, harda? Özel şovda. Teşekkürler. Maraqlıdır hə Səidə? Çox keşir. Buna evə lazımdır bir daha aparma. Bu Taç Rəqs grubunun yeni geyim kolleksiyasındandır. Maşallah. Möhtəşəm idi. Özləri də gözəldi xanımlarımızın. Çox sağ olun. Çox minnətdarım. Sizin növbəti verilişlərdə 2024-cü ildə yenidən görüşmək ümid edirəm. Tamam? Çox sağ olun. Gəlin alqışlayaq Taç Rəqs grubunu. Çox minnətdarım. Çox sağ ol. Səidə. Bəli. Qarşıdan gələn ilin mübarək olsun. Amin inşallah. Sənə sənət uğurlar arzulayıram, sənə yeni işlər arzulayıram. Amin. Mən bilirəm ki, sən öz bayaqda söylədin, dəfələrlə müsahibəndə də söylədin ki, sənin öz dünyan var, yəni sən heç kimdən işin yoxdur. Yəni sənə dəyməyənə sən heç vaxtı yəni ki, dəyməzsən. Çox belə show biznesin, belə deyim də, içinə girmək, orada İddialı olmaq, orada birinci olmaq, belə bir iddian sənin yoxdur. Sən yalnız musiqi, yeni mahnı təqdim etmək, bu sənin üçün hər şeydən önəmlidir. Arzulayıram sənə huzur dolu bir il, gözəl ailənlə bərabər, tamaşaçılarınla bərabər. Mən şahidəm səni nə qədər insanlar çox istəyirlər. Bəzən hansısa bir məkana gedəndə, bəxt görüşəndə, Səidə xanım, onu da şəkil çəkdir, onu da şəkil çəkdir. Yəni, oradan anlayıram ki, sənə insanlar, tamaşaçı çox sevir, həqiqətən də sənin səmimiliyivə görə, sənin sadəliyivə görə. Ona görə də bayramın mübarək olsun. Mən də səni təbrik edirəm, Kazım. İşimdə uğurlar arzulayıram. Təşəkkür edirəm. Valla, mən dostlarım işləri uğurlu olanda o mənim uğurumdur, deməli. Əlbəttə, bu çox üzrə, bunu mütləq deməliyəm, çox yaxşı dedin. Mən çox təəssüf edirəm ki, mənim bəzi dostlarım olub, indi yoxdurlar mənim həyatımda, yaxşı ki, yoxdurlar. Çünki mənə paxıl dostlar lazım deyil. Deməli, dostlarım olub hansı ki, uğurumu görəndə məndən əksinə uzaqlaşırlar ki, birdən mənim də oradan payım olar da, öz aləmincə düşünüb. Qoy mən onun yanına uzaqlaşım ki, mənim uğurumdan ona pay düşməsin. Çox aciz bir insan düşüncəsi. Çünki mənə tanıyan bilir ki, mən uğurluyamsa əgər, o uğurumdan mütləq dostlarımla da paylaşmağı çox sevirəm. Bax, sən də indi də o söz dedin ki, mən sevinirəm ki, mənim ətrafım uğurlu olandır. Mənim dostumun uğurum mənim uğurumdur. Çünki mənim dostum nə qədər irəli geçsə, orada deməli mənim üçün də irəli işıq var. Ona görə də dostlarınızın qədrini bilin, yaxşı dostların. Belə dost sözü biraz əslində həm çətin sözdür, hər kəsə məsuliyyətlidir, hər adama dost demək olmur. Sənin çoxlu tanışların ola bilər, amma dost, dost bir nəfər ola bilər, ən uzaq iki nəfər ola bilər. Yəni, mən belə fikirləşirəm. Dost sözü ağır kəlmədir və dostluğu bacarmaq lazımdır. Bəzən dostluğu indiki zamanda, bir az elə zamanda hər şeyi, dünya, kainat elə bir vəziyyətə düşür ki, bivecləşmişik elə bilə, hər şeyi bivec yanaşırıq. Və dostların qədrini bilin, bivec yanaşmayın, dostlarınızın uğuruna sevinin ki, o uğur sizin də uğurunuz deməkdir. Mən bugün sənin Kazım doğrudan uğurla sevinirəm. Çox təşəkkür edirəm. Və sənə bundan da irəlilərdə görmək istəyirəm. Çox sağ ol, qarşılıqlıdır. Çox gözəl yerdə görürəm. Mən hissiyyatda da mamam. Altıncı hissim yaxşıdır. Təşəkkür edirəm. Bundan da artıq olacaq, qoyular çatlasın. Qızqananlar çatlasın. Çıxıdı, çıxıdı. Nə deyə gəlir ki, Səidə Sultan repertuarının gəlmiş, keçmiş və hər dövrdə seviləcək, hər dövrdə aktual olacaq. 20 il sonra bəlkə başqa bir aranjuman növü olacaq. Amma indi oxuyacağı mahnı hər dövrdə seviləcək, hərdən arada, yəni Səidə Sultan deyəndə ən yada düşən mahnılardan biri də məhz bu mahnıdır, hərdən arada. Mahnılar var ki, mahnıdır, mahnı var ki, hitdir, mahnılar da var, şedevrdir. Bəli. Bu mahnı, məhsələ şedevr bir mahnıdır. Lap mən özümə görə demirəm, lap mənim yerimdə o mahnı başqa, yəni başqa bir Səidə Sultan olsa da gənə də deyərdim. Çünki mahnı heç vaxt doğrudan da sən demiş, ölməyəcək, həmişə öz yerində qalacaq. Mən razıyam sənə. Bu mahnı ilə biz 2023-cü ilin son özəl proqramını yekunlaşdırırıq. Studiyamız fərqli bir görüntüyə indi malik olacaq. Çünki hər yer bəmbəyaz olacaq və biz hərdən aradanı dinləyəcəyik. Hörmətli damaşaçılarımız, bu arada anons edim ki, 2 gündən sonra 2024-cü ilin ilk günü, yanvarın 1-i, axşam saatlarında gözünüz Doğma ARB TV-də olsun.
Çünki dekabr ayının əvvəlində özəl media, ARBTV və Soyuq Əllər İsti Ürək yarmarkası Nərgiz Fondu ilə bərabər hazırladığımız konsert proqramımız efirdə olacaq. Düşünürəm ki, bayramın yeni ilin ilk günündə çox gözəl bir konsert izləmiş olacaqsınız və əhvalınız bununla daha da yaxşı olacaq. Azərbaycanın bir-birinə sevilən populyar ifaçılarının konsertini, ifalarını dinləmiş olacaqsınız. Bu da özəl mediyadan sizə bir bayram hədiyəsi olsun. Növbəti ilə qədər hələlik. Baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim çipsləri.